Salam dostlar, bugün sizə bir günlük necə ucuz və əyləncəli istirahat etmək olar, ondan danışacağım. Bunun üçün mən, bacım və rəfiqəmə birlikdə Qubaya yola düşürük. Niyə Qubaya yola düşürük? Çünki tək tanıdığımız yer oradır, yəni tək sərbəst gedə biləcəyimiz yer oradır. Həm də ki, çox yaxındır, axşam evimizə qayıtmaq daha rahat olacaq. Amma ki, əgər yüklərimizi görsəniz, elə biləcəksiniz ki, biz 5-6 günlük qalmağa gedirik. Çox çətinliklə olsa da, axır ki, gəlib Çənlibelə çatdıq. Niyə çətinliklə deyirəm? Çünki avtobusa minərkən bir çox xoşagəlməz hallarla qarşılaşdıq. Bilet almağımıza baxmayaraq, sürücü bizə avtobusa minməyə icazə vermədi. Lakin sonra mübarizə aparıb, bir tərəf avtobusa mindik. Daha sonra isə Çənlibelə gəlmək üçün avtovazala düşüb köhnə avtovazala gəlməli idi. Ora bir nömrə ilə gəldi. Əgər gəlmək istəyirsinizsə, əgər sizə izah edeyim. Deməli, təzə avtovağzalda düşüb, köhnə avtovağzalda gəlməli idik. Bunun üçün bir nömrəli avtobusa mindik. Daha sonra isə bir nömrəli avtobusla gəlib, köhnə avtovağzala düşüb, ikinci Nüqədi kəndinə gedən avtobusa mindik bazarın içində. Bazara gedib, bazarda bir çox alış-veriş elədi, almalı olduğumuz bəzi şeylər var idi ki, onları aldıq. Teki Bakıdakı bütün satıcılar, avtobus şoförləri və ictimai nəqliyyatdan istifadə edən bütün insanlar da burada şəhər kimi mədəni, xoşlu olardılar. Bütün pullarım qurban olardı onlara. Sonra isə gəldi Çənlibelə. Amma sizə deyim ki, Nüqədi kəndinə gələn avtobus düz Çənlibelin yanına gəlmir. Oradan demək olar ki, 20 dəqiqə yolu piyada gəlmişik. Halbuki bu yolu taksi ilə gələrdik. Biz biraz daha da ucuza qaçması üçün bu səyahətimizi taksi ilə gəlmədik. Amma qayıdarkən biraz yorğun olduğumuz üçün yəqin ki, taksi ilə gələcək. Amma gəlib bu gözəllikləri görəndən sonra düşünürsən ki, bu əziyyətlərə dəyər və daha maceralı olur. Sən yerli insanlarla tanış olursan, biraz onlarla söhbət edirsən, belə daha maraqlıdır sanki, bizə elə gəldi. Çünki biz noyabr ayında gəlmişdik, onda da belə olmuşdu və bizə çox maraqlı gəlmişdi. Biz heç peşman olmamışdıq taksiyə getməyəmizə. Amma qayıdarkən təbii ki, taksiyə istifadə etmək daha uyğundur. Sizə deyim ki, ilk təcrübəmizi nə ilə bağlı yaşadıq? İlk çadır qurmaq təcrübəmizi və ilk manqal qalamaq təcrübəmizi burada yaşadıq. Siz qrupundan biz çadırı kirayə götürmüşdük. Çadırın, 2 nəfərlik çadırın qiyməti 4 manatdır kirayə üçün. Bu daha sərfəli idi. Əgər istəsəniz, yataq tulumu götürə bilərsiniz və yaxud da matlaq götürə bilərsiniz. Bütün lavazimatları götürmək mümkündür. Düzdür, manqalı özümüz qalaya bilməsək də, sağ olsun, kateçi dayılardan biri bizə kömək elədi və manqalımızı qurduq. Sosislərimizi bişirməyə çalışdıq, amma bişmədi. Yaxşı bişmədi, amma ki, bizə çox ləzzətli gəldi nədənsə. İndi gəl sizə xərcləri açıqlayaq, nə qədər xərcimiz çıxdı. Çox az əslində xərcimiz çıxdı deyə bilərəm. Yəni, 3 nəfər üçün çox az idi, amma çox da, bizə görə çox da keyfiyyətli idi. Deməli, yol pullarımız nə qədər çıxdı? Gələrkən yol pulumuz təxminən 9 manata yaxın yol pulu geçsin. Daha sonra isə 20 qəpik. 60, daha sonra isə 60, 90, 1.50 Çənlibelə gəlmək üçün. 10.50, 10 manat 50 qəpik yol pulumuz, bura gəlmə yol pulumuz.
Gedərkən hələ bilmirəm nə qədər yol pulumuz çıxacaq, çünki taksidən istifadə edəcəyik və gedərkən yol pulumuz biraz da çox ola bilər deyə düşünürəm, biraz axşam üstü getdiyimizə görə, həm də burada bilet almaq mümkün olmadığına görə. Amma ki, ərzaq üçün də o qədər də pulumuz çıxmamışdı. Keçən dəfə çox israf etdiyimizə görə söz vermişdik ki, bu dəfə çox da israf eləməyəcəyik. Qalan şeylər də ki, əsas odur ki, istirahətdən zövq alasan. Katerə minmək ilk dəfə minməsəm də, amma çox, çox xoşuma gəldi. Yəni, qışdakı, payızda aldığımız ləzzət o qədər deyildi, amma yaydakı o katerə minməyin ləzzəti başqadır. İnsanlar çox gəlib buradan istifadə edir. Katerə minmək üçün də 5 manat pulumuz çıxdı. Əslində, 6 manat edirdi, nəsə indirim elədi. Amma bu belə mənə görə çox bahadır. Yəni, burada çox az bir məsafəni gəlirik. Sadəcə, adrenalin üçün məncə verməyə dəyər o qədər pulu. Çünki bundan bahalı atraksiyonlar falan da var. Yəni, buna dəyərdim. Amma istədiyim ki, lüks bir səyahət etmək o başqadır. Yəni, o lüks səyahət edərkən bəlkə də bu zövqləri yaşamaq imkanınız olmaya bilər. Amma belə daha ucuz, daha zəhmətli başa gələn səyahət daha maraqlı olur və daha yadda qalanılır deyə düşünürəm. Hamınıza xoş istirahətlər, xoş səyahətlər. Göyə bir bax, yerə bir bax, həyat gözəl, ay Allah. Bir gün sevinç bizim olar.